Keçmiş və Qondarma Dağlıq Qarabağ öz silahlı qüvvələrini saxlayıb. Bunu Keçmiş və Qondarma Dağlıq Qarabağın Təhlükəsizlik Şurasının sədri Vitali Balasanyan deyib. Heç kim düşünməsin ki, Qarabağda silahlı qüvvələr olmayacaq. Qarabağda daha mobil, daha döyüş qabiliyyətli silahlı qüvvələr var, olub və olacaq, deyə Balasanyan əlavə edib. Separatçı onu da bildirib ki, Qarabağ öz imkanları daxilində mövcud problemlərin güc yolu ilə həll olunmasına imkan verməyəcək. O, daha da irəli gedərək, Qarabağın erməni subyekti qismində qalacağı haqda ermənilərə növbəti əfsanə uydurub. Qeyd edək ki, erməni separatçı törtöküntüləri və terrorçu ideoloqları məhz bu cür şovinizmlə xalqının beynini zəhərləyib və erməniləri bütün qonşularının torpağına göz dikən münaqişə mənbəyinə çevirib. Nəticədə, Qafqazlarda artıq ermənilərin yaşaması üçün psixoloji imkan belə qalmayıb.